No və not inkar formalarının, yəni inkar cümlələrin qurulması. Burada no isimlərin önünə artırılır və no inkar hissəciyi ismi inkar edir və dilimizə heç sözü ilə tərcümə olunur. Diqqətli oluruq. Heç. İstənilən ismin önünə biz no hissəciyini artıra bilərik. Məsəl üçün, bizim dilimizdə bir sıra alınma sözlərin önünə şəkilçilər, məsəl üçün, na, bi, ba, yəni ön şəkilçilər artırmaq olur. Eyni ilə ingilis dilində də isimlərin önünə, istənilən ismin önünə biz no hissəciyini artıra bilərik və biz həmin ismin yoxluğunu, mövcud olmadığını, inkarlığını bildirəcəyik. Və tərcümədə heç kimi tərcümə olunacaq. Bir məsələ diqqət yetirəcəyik. No isminin önünə artırılarkən isim E, N və ya N ilə işlənməz. Yəni, ismin önündə E, N qeyri-müəyyənlik artiklı və yaxud N əvəzliyi işlənməz. Bu, olduqca vacibdir. Amma bir cümləni not ilə inkar etsək, onda burada not inkar hissəciyindən sonra mütləq ə, ən qeyri-müəyyənlik artikulları və eni əvəzliyi işlədilməlidir. Onun ardınca isim gələcək. Çox diqqətli olacaq. No və ya not ilə inkar edilən cümlələr, yəni qurulan cümlələr olduqca fərqlidir. No ismin önünə artırılır və ismi inkara çevirir. Heç bir artikl və ya eni əvəzliyi işlənməz. Amma not ilə qurulan inkarlarda not inkar hissəciyindən sonra mütləq ə, ən, eni və onun ardınca isim işlənməlidir. Burada da diqqət etirik. No sayılan isimlərin təki ilə də işlənə bilər. No sayılan isimlərin cəmi ilə də işlənə bilər. No sayılmayan isimlərlə də işlənə bilər. Təbii ki, sayılmayan isimlər həmişə tək də olacaqdır. Amma not sayılan isimlərin təki ilə işləndikdə burada mütləq EN artiklinin işlənməsinə diqqət etməliyik. Not sayılan isimlərin cəmi ilə işləndikdə burada eni əvəzliyinin işlənməsinə diqqət etməliyik. Və not sayılmayan isimlərlə işləndikdə yenə burada eni əvəzliyinin işlənməsinə diqqət yetirməliyik. Gəlin bunları cümlələrdə göstərək və cümlə nümunələrində bununla tanış olaq. Diqqət yetirəcəyik. Belə bir cümlə verilmişdir. There is a car in the street. Burada car, maşın sayılan isimdir. Sayılan isim təkdə olduqda E artikli ilə işlənmişdir və cümləmiz There is a car in the street şəklində qurulmuşdur. Mənası küçədə bir maşın var deməkdir. Bu cümləni inkar etsək, biz bilirik ki, to be fiilinin inkarı to be fiilindən sonra not inkar hissəciyinin artırılması ilə düzəlir. Və çox rahat şəkildə biz cümləni There is not a car in the street şəklində qura bilərik. Amma diqqət etirik, əgər bir cümləni not inkar hissəciyi ilə inkar etdiysə, onda orada EN artiklini işlətməliyik. Və cümləmizin mənası küçədən maşın yoxdur deməkdir. İndi eyni cümləni biz inkar edərkən, əgər not deyil, no inkar hissəciyini istifadə ediriksə, o halda biz artikl işlətməməliyik. Və cümləmiz There is no car in the street şəklində qurulmalıdır. Çox diqqətli olmalıyıq. Not inkar hissəciyi ilə inkar olunan cümlələrdə artikl işlənməlidir sayılan isimlərin təki ilə. Amma no inkar hissəciyi ilə qurulan cümlələrdə isə no isimlə birbaşa işlənəcəkdir və burada artikl işlətmək olmaz. Cümlənin mənası eyni ilə küçədə heç bir maşın yoxdur deməkdir. Digər bir misala baxaq. Burada sayılan isim cəmdə işlənmişdir. Və cümləmiz bu şəkildə qurulmuşdur. There are some pencils in the bag. Çantada bir neçə karandaş vardır. Pencil sözü sayılandır və some əvəzli ilə işləndikdə cəmdə işlənmişdir və xəbər də müvafiq surətdə cəmdə olmuşdur. Gəlin bu cümləni inkar eləyək. Bildiyimiz kimi inkar, to be fiilinin inkarı, to be fiilindən sonra not inkar hissəciyinin artırılması ilə düzəlir və inkarımız There are not any pencils in the bag şəklində qurulur
Və not hissəciyi işləndikdə burada biz mütləq any əvəzliyini işlətməliyik və cümləmiz there are not any pencils in the bag şəklində qurulacaq. Mənası çantada heç bir karandaş yoxdur deməkdir. Bu cümləni eyni ilə no inkar hissəciyi vasitəsilə də inkar edə bilərik. Amma bu halda inkar etdiyi də biz any əvəzliyini işlətməməliyik. Və cümləmiz there are no pencils in the bag şəklində qurulacaq. Yəni no inkar hissəciyindən sonra isim birbaşa gələcəkdir. Heç bir artikla, heç bir əvəzliyə ehtiyac yoxdur. Amma cümlənin mənası eyni ilə çantada heç bir karandaş yoxdur kimi tərcümə olunacaq. İndi isə sayılmayan isimlərə ayrı bir misala baxaq. There is some cheese in the fridge. Cheese, pendir deməkdir. Sayılmayan isimdir. Some əvəzliyi ilə işlənmişdir və burada xəbərimiz təkdə olmuşdur. There is some cheese in the fridge. Soyuducuda bir qədər pendir var. Biraz pendir var. Bu cümləni inkar etmək üçün bildiyimiz kimi to be fiilinin formasından sonra not inkar hissəciyi artıracaq. There is not. Not inkar hissəciyi ilə düzələn cümlələrdə biz mütləq an və ya any işlətməliyik. Burada sayılmayan isim olduğu üçün any əvəzliyini istifadə edəcəyik və cümləmiz bu şəkildə qurulacaq. There is not any cheese in the fridge. Soyuducuda heç bir pendir yoxdur. Amma eyni cümləni biz no hissəciyi ilə inkar etsək, bu halda isim no hissəciyindən sonra birbaşa gələcəkdir və heç bir əvəzliyə və ya artikla ehtiyacı yoxdur və cümləmiz there is no cheese in the fridge şəklində qurulacaq, mənası elə eyni ilə soyuducuda heç bir pendir yoxdur deməkdir. Beləliklə, biz sizinlə no və not inkar formalarının yəni inkar formaları ilə qurulan cümlələri tanış olduq. Biz öyrəndik ki, no hissəciyi isimlə birbaşa işlənir. A, an artikulları və ya any əvəzliyinə ehtiyac yoxdur. Amma not inkar hissəciyi ilə qurulan inkar cümlələrdə isə mütləq sayılan isimlər an artikulu ilə, yəni sayılan isimlərin təki an artikulu ilə, sayılan isimlərin cəmi və sayılmayan isimlər any əvəzliyi ilə işlənməlidir. Növbəti əvəzliyimiz each və every əvəzliklərdir. Bu əvəzliklər də çox maraqlı əvəzliklərdir və işlənmələri də olduqca maraqlıdır və diqqəti cəlb eləyir. Əslində, hər iki əvəzlik Azərbaycan dilinə hər bir kimi tərcümə olunur. Yəni, each əvəzliyi Azərbaycan dilinə hər bir kimi tərcümə olunur. Amma biraz diqqətli olacaq. İç əvəzliyi isimləri ayrı-ayrılıqda tək-tək nəzərə tutur. Burada göstərdiyimiz kimi diqqətli oluruq. Yəni, biz isimləri ayrı-ayrılıqda, fərdlər şəklində və yaxud ayrı-ayrılıqda tək-tək nəzərə tuturuq. Evri əvəzliyi də Azərbaycan dilinə hər bir sözü kimi tərcümə olunur, əvəzlikləri ilə tərcümə olunur. Amma, evri əvəzliyi isimləri ümumilikdə, birlikdə, toplu halında bir cəm, birlik kimi nəzərə tutur. Və burada da göstərdiyimiz kimi, yəni bir toplumun, bir ümumiliyin içərisində ayrı-ayrı isimləri nəzərə tuturuq, amma bu isimlər ümumilik, birlik təşkil edirlər. Diqqətli oluruq bir daha, hər iki əvəzliyi, yəni iç əvəzliyi də, evri əvəzliyi də Azərbaycan dilinə hər bir kimi tərcümə olunur, amma iç əvəzliyi isimləri ayrı-ayrılıqda tək-tək fərdlər şəklində nəzərə tutur, amma evri əvəzliyi isə isimləri ümumilikdə, birlikdə nəzərə tutur. Gəlin, iç və evri əvəzliyinin işlənməsinə, yəni hansı isimlərlə işlənməsinə diqqət edirək. Hər iki əvəzliyi, istər iç əvəzliyi, istər evri əvəzliyi yalnız və yalnız sayılan isimlərlə və sayılan isimlərin təki ilə işlənir. Diqqət edirəcəyik. İç və evri əvəzliyi sayılan isimlərlə işlənir, amma sayılan isimlər təkdə olur, cəmdə işlətmək olmaz və müvafiq surətdə sayılan tək ismin xəbəri təbii ki, tək olacaqdır. İndi isə cümlələrə baxaq. Each student has a book. Diqqət yetiririk. Each student has a book. Hər bir tələbənin
öz kitabı var. Yəni, sinifdə 10 tələbə var, 15 tələbə var. Hər birinin ayrı-ayrılıqda özünə məxsus kitabı var. Yəni, ümumilikdə bütün tələbələrin bir kitabı yoxdur. Hərəsinin özünə məxsus öz kitabı var. Və burada biz each students və xəbəri də have şəklində deyə bilmərik. Yəni, each əvəzliyindən sonra isim cəmdə gələ bilməz və xəbər də cəmdə ola bilməz. Amma ikinci cümləyə diqqət yetirək. Every man must be ready to defend his motherland. Every man must be ready to defend his motherland. Hər bir adam öz vətənini qorumağa hazır olmalıdır. Burada biz every man dedikdə hər bir adam deyirik, amma biz ümumilikdə bütün ölkə vətəndaşlarını nəzərə tuturuq. Ona görə every man hər adam dedikdə, amma ümumi nəzərə tutulduqda every əvəzli işlədilir, iç əvəzliyi işlədilməz. Və burada da diqqət yetirək, biz every man must be ready to defend his motherland şəklində cümləni qura bilmərik. Every əvəzliyindən sonra və eləcə də iç əvəzliyindən sonra isim cəmdə işlənməz. Beləliklə, biz sizinlə iç və every əvəzliklərlə tanış olduq. Hər iki əvəzli Azərbaycan dilinə hər bir sözü ilə, əvəzliyi ilə tərcümə olunur, amma işlənmələri fərqlidir. İç əvəzliyi isimləri tək-tək nəzərə tutur, evri əvəzliləri isə isimləri ümumilikdə toplu şəklində nəzərdə tutur.